YouTube kanalımızın değerli izleyicileri, yeni bir gündə hoş gördük hər birinizi. Sabunçu rayonu Zabrat 1 qəsəbəsində 3 sotluq qubçalı, 6 otaqlı həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir. Ev Zabrat 1 qəsəbəsində yerləşir. Marşrut evin yanından keçir. 10-daş kürsülü qoşudaşla dikilib. Evin sağına və soluna keçmək mümkündür. Evin altında qaraj və əlavə yardımcı otaqlar da var. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Qazı, suyu, işığı çəkilib və daimidir. Videonun aşağı səsində əlaqə nömrələri qeyd olunub, əlavə sanınız olsa, zəhmət olmasa əlaqə saxlaya bilərsiniz. Daxil oluruq evə. Evin ümumi yaşayış sahəsi 300 kvadratdır. Otaqları çox böyükdür. Aboya vurulub kombi istilik sistemi xətti çəkilib. Dəhlizi genişdir. Birinci mərtəbədə yerləşir böyük qonaq otağı, böyük mətbəx, iki yataq otağı və ayrı-ayrılıqda santar qovşaq yerləşir. Bura mətbəxidir. Mətbəxin ölçüsü 5'in 3 yarım ad. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü 7'nin 4'ədir. Daxil oluruq yataq otaqlarına. Bu yataq otağı 4'ün 3'ədir. Bu yataq otağı da 4 yarımın 5'ədir. Santar qovşağı birinci mərtəbədə ayrı-ayrıdır, həm də istifa oldu. Daxil olaraq ikinci mərtəbəyə. İkinci mərtəbədə geniş holdu, 3 yataq otağı və santar qovşaq yerləşir. Bu yataq otağının ölçüsü 5'in 4 yarım adı. Əgər istəsəniz buranda qonaq otağı eləmək olar, 7'nin 4'ədir.
otaqda 6'nın 4 yarım adı. Əlaqə nömrələri qeyd olunub, dəyərli izləyicilər, əlavə sanılırsa buyurub zəng edə bilərsiniz. Diqqətiniz üçün minnətdaram.